Gördüyüm kadarıyla eBay Dropshipping'de ödeniş almakla bağlı bazı məlumat əksiklikleri var ve buna göre de belə bir video seçerek bütün məlumatları bir yerine yığmağa çalıştım ki sizin için de rahat olsun. Əvvəlcə olaraq dediğim ki, eBay Dropshipping'de ödeniş almaq, Payoneer hesabı açmaq ve bunları eləməklə bağlı detallı şəkildə videolarımız var və bu videoda sadəcə ödənişləri hansı üsulla çıxarmaq və onları necə daha az komissiyayla çıxarmaq barəsində danışacağıq. Elə isə bu tarzda daha çox video görmək üçün kanala abunə olmağı unutmayın, onda başlayaq. Əvvəlcə bilmək lazımdır ki, eBay ödəniş vasitəsi olaraq Payoneer'dən istifadə edir. Daha əvvəl PayPal'la da əməkdaşlıq edirdi, amma onun əməkdaşlıq edilsə belə artıq PayPal'la yollarını ayırıb və üstəlik olsa belə bizim ölkədə PayPal istifadəsi olmadığına görə biz bu yoldan istifadə edə bilməyəcəyik. Ona görə də bizim tək seçimimiz, yəni eBay'dən ödəniş almaq üçün tək seçimimiz Payoneer olaraq qalır. Payoneer'dan istifadə edəndə çox insanların qarşılaşdığı bəzi məsələlər var. Məsələn, Payoneer'dan pul çıxarmaq üçün müxtəlif limitlər var və yaxud ödəniş elədikdə bəzi komissiyalar var və s. Ona görə də insanlar daha az komissiyalı yol axtarmağa çalışır. İndi mən sizə bəzi yollardan bəhs edəcəm və ən sonunda da özüm istifadə etdiyim variantdan və Payoneer'dan ən az komissiyayla, demək olar ki, sıfır komissiyayla pulu necə çıxarmaq olar onlardan danışacağıq. Deməli, Payoneer hesabınızdan pul çıxarmaq üçün öncəliklə sizin Payoneer hesabınızda minimum $50 pul olmalıdır. Yəni minimum çıxarış məbləği $50-dır və bu $50 çıxardanda bizdən $15-lıq bir komissiya istəyir. Bunu ona görə istəyir ki, əgər siz hesabınızdan $750 və ondan aşağı məbləğ çıxarış edirsinizsə, bu $15-lıq bir rüsumu ödəmək məcburiyyətindəsiniz. Əgər $750 və ondan yuxarı məbləğdə çıxarış edirsinizsə, onda bu rüsumdan azad olursunuz. Deməli, biz Payoneer'dan pul çıxarmaq üçün, yəni birbaşa öz kartımıza pul çəkmək üçün minimum $750 pul çıxarmalıyıq ki, komissiyasız şəkildə pulları çıxaraq. İkinci bir tərəfdən bəziləri deyir ki, Payoneer'e gələn pulunuzu birbaşa Wise hesabına göndərin və ondan da Wise kartı vasitəsilə ya da Wise hesabından NFC vasitəsilə pulları çıxarın. Bunda da nəzərə almaq lazımdır ki, yenə ödəniş göndərdikdə bizdə təxminən 2-3%-lik bir komissiya tutacaq və yaxud Wise hesabından NFC ilə pulu xərclədikdə yenə bizdən komissiya tutacaq və bundan əlavə əgər Wise kartınız varsa belə bizim bankomatlardan çıxardanda təxminən 3-4%-lik bir komissiya tutacaq. Hələ bəlkə də çox. Ona görə də biz $50 bir məbləği çıxarmağa çalışsaq, elə onu Wise hesabına göndərsək, daha sonra oradan EFC yoluyla ya da kart vasitəsilə çıxarmağa çalışsaq, bizə elə aşağı-yuxarı təxminən $15-lıq bir xərcimiz olmuş olacaq. Bəs yaxşı, bunun ən az komissiyalı yolu hansıdır deyə düşünürsünüzsə, indi sizə bundan bəhs edəcəm. Deməli, bunun ən yaxşı üsullarından biri Payoneer'in digital kartını almaqdır. Əsasən Payoneer'in real kartını da ala bilərsiniz, amma onun gəlmə müddəti biraz uzun çəkdiyinə görə, mən sizə digital kartı tövsiyə edirəm. Payoneer'in digital kartı Payoneer hesabınızın daxilində görünür və istəsəniz oradakı kartlar listəsində gedərək kartlarınıza nəzər sala və yaxud yeni bir kart sifariş verə bilərsiniz. Əvvəlcə onu qeyd edeyim ki, kartlı sifariş vermək üçün sizin balansınızda ən az $100 pul olmalıdır. Daha doğrusu, hesabınızdan $100-lıq bir dövriyyə olmalıdır ki, sizə Payoneer digital kartı verilsin. Payoneer digital kartının məbləği təxminən $24-dır. Yəni, bu kartı alanda siz $24 dəyərində bir rüsum ödəmiş olursunuz və bu kartı 1 il istifadə edə bilirsiniz. Növbəti ilin tamamında artıq bu $24-lıq məbləq yenə sizdən çıxacaq və yenə 1 il bu kartı istifadə edəcəksiniz. Mən də dropshipping-ə başlayandan təxminən 3-4 ay sonra bir üsulu kəşf elədim və nəzərə alanda ki, Payoneer'dən pulu harası göndərsək mütləq komissiya ödəyəcəyik və həmin kartların da, məsələn, Wise kartını almaq üçün də bir komissiya ödəməliyik, onun Azərbaycana gəlməsi üçün də bir komissiya ödəməliyik. Bunların hamısı nəzərə alanda Payoneer digital kartı ən optimal variantdır. Deməli, biz nə edirik? Əvvəlcə balansımızda $100 bir dövrü olmalıdır. Ona görə də nəzərə alaq ki, eBay Dropshipping-ə $100 bir sərmayə ayırırıq. Məsələn, biz $100 ödəniş etdikdə, yəni $100 məhsul satdıqda, deməli $100 sərmayə göndərmiş oluruq və bu sərmayənin qarşılığında, yəni $100 qarşılığında heç olmasa siz 30%-lik bir gəlir ilə, yəni ROI ilə heç olmasa $30 qazanmış olmalısınız. Balansınızda təxminən $130-140 olduqda, yəni Payoneer balansınızda, deməli ora daxil olaraq kartlar bölməsindən yeni bir kart sifariş verə bilərsiniz. Kart təxminən 200 dəqiqə ərzində hazır olur və onlayn şəkildə bütün məlumatları sizə göndərilir. Kartı məlumatları sizə göndərildikdə bildiyimiz debit kartları kimi üstündə 16 rəqəmli kod, təhlükəsizlik şifrəsi və ay il olur. Bu kartdan demək olar ki, bütün tədarüçlərdən məsul olmaq mümkündür. Deməli, biz nə edəcəyik? Əvvəlcə qeyd elədiyim kimi, təxminən $100 bir sərmayə ilə və 30%-lik ROAS-la, yəni qoyduğumuz sərmayənin 30% dönüşü nəticəsində, yəni $100 qoyduqda üstündə $30 gəlir əldə etmək şərti ilə məhsullarımızı satacağıq və həmin məhsulların satışından əldə etdiyimiz $30 gəlir ilə $24 və yaxud $25 hal-hazırda bilməm nə qədərdir, ondan Payoneer digital kartını alacaq.
Elə bunu da EV dropshipping-ə bir sərmayə olaraq düşünə bilərsiniz. Daha sonra kartımızı əldə elədikdən sonra artıq bizim Payoneer hesabımızda olan pul həmin kartın daxilində olmuş olur. Yəni istədiyimiz vaxt həmin kartdan ödəniş edə biləcəyik. Üstəlik oradakı ayarlar vasitəsilə Payoneer-də olan pulun karta gəlməsini dayandırıb və ya aktivləşdirmək mümkündür. Beləliklə biz Payoneer hesabımızda təxminən 130-140 dollar olduqdan sonra kart alacağıq və bütün işi Payoneer daxilində dövrələyəcəyik. Bizim eBay-dən gələn pulumuz Payoneer-ə gələcək və Payoneer-dən gələn pulla Payoneer kartı vasitəsilə tədarükçülərə ödəniş edəcəyik. Daha sonra yenidən məhsul satıldıqda pul Payoneer-ə gələcək və Payoneer-dən də Payoneer kartı vasitəsilə ödəniş edəcəyik. Beləcə elə bir dövriyyə yaratmış oluruq ki, burada həm komissiyalardan qazanırıq, yəni əlavə ödənişlərdə bizə gələn ƏDV komissiyalarından azad olmuş oluruq, həm də ki Payoneer daxilində pulu dövrələtdirmiş oluruq ki, bu da daha az komissiya ilə və nəticədə də 750 dollar və yaxud 800 dollar olduqda birbaşa komissiyasız şəkildə pulumuzu çəkməyə imkan verir. Amma mənə qalsa pulunuzu çəkərək təzədən yatırmağa ehtiyac yoxdur. Məsələn, siz 750 dollar olduqda həmin 750 dollar pulu çəkdikdə və daha sonra yenə məhsullar satıldıqda məcbursunuz ki, həmin 750 dollarla Payoneer kartı vasitəsilə yox, öz kartlarınızla ödəniş edəsiniz. Bu da bəzi komissiyalar gətirib çıxaracaq. Məsələn, biz Amazonda və yaxud hətta Facebookun özünə belə ödəniş edəndə, yəni dollarla ödəniş edəndə bizdən əlavə faiz olaraq tutur. Məsələn, 1 dollar ödəniş edəcəksə 1 dollardan daha çox tutur. 1.70 olaraq 1 dollar valyutasına uyğun hesablanır və üstəlik 60 qəpik də həmin dollara görə, hər 1 dollara görə bizdən pul tutur. Bu da çox sayda ödəniş elədikdə, məsələn biz aylıq 100-200 dollarlıq alış-veriş elədikdə baxın görün nə qədər komissiya edir. Biz Payoneer dijital kartları dəyişməklə bu üstünlükləri qazanmış oluruq. Birincisi, istədiyiniz vaxt Payoneer-dən pulumuzu komissiyasız şəkildə çıxara biləcəyik. İkincisi, ödənişlərdəki komissiyalardan azad olmuş oluruq. Mən bu Payoneer kartını istənilən yerdə istifadə eləmişəm. Hətta Facebook reklamlarımda, Shopify ödənişlərində və başqa bütün platformalarda, məsələn Amazonda, Walmart-da istifadə eləmişəm və sıfır komissiya ilə həmin ödənişləri eləmək mümkündür. Bu da ona gətirir ki, bizim əlavə xərclərimiz azalmış olur və beləcə bizə daha çox kar qalmış olur. Beləcə ümid edirəm ki, ən optimal variantı sizə açıqlaya bildim. Mən də indiyənə kimi bütün ödənişlərimdə Payoneer dijital kartı istifadə eləmişəm və həqiqətən çox məmnunam. Çünki heç bir komissiya tutulmur və rahat şəkildə ödənişlərimi eləmiş oluram. Bütün Facebook reklam ödənişlərimi, Shopify xərclərimi, məhsul göndərəndə tədarükçülərə ödənişlərimi və başqa istənilən xarici olan ödənişi bu kart vasitəsilə eləmək mümkündür. Bunu nəinki tədarüçlərdə və yaxud ticarətdə, eləcə də istədiyiniz hər şeydə istifadə edə bilərsiniz. Beləcə qısa şəkildə eBay-dən ödəniş almağın ən optimal variantını sizə başa salmağa çalışdım. Təbii ki, digər variantlar da açıqdır. Yəni istəsəz Wise-ə göndərə bilərsiniz, istəsəz birbaşa kartınıza seçə bilərsiniz və s. Amma mənim üçün və açıqladığım qədərilə sizin üçün də ən optimal variant bu olacaq. Bugünlük isə bu qədər. Başqa videolarda görüşənə dək, hələlik.